Maqlar Avropa oyunları ilə bağlı növbəti xəbərim yəqin ki, hər birinizə maraqlı olacaq. Çünki artıq Avropa oyunları ilə bağlı istənilən məhsul əldə etmək üçün Avropa oyunların rəsmi mağazaları açıldı. Məhsullarımız keyfiyyətinə görə, yəni beynəlxalq standartlara uyğundur. Bütün dizaynları Bakı 2015 Təşkilat Komitəsi ilə razılaşdırılmışdır və onlar da standartlara uyğundur. Burada uşaq geyimləri, qadın, kişi tişörtləri müştərilərimizə təqdim olunur. Bundan əlavə digər aksesuarlardır, papaqlardır, yastıqlar, dəsmallar, digər xanımlarımız üçün maraqlı olan digər aksesuarları görə bilərsiniz. Bundan əlavə premium məhsullarımız da var ki, hansı ki, bu daha çox turistlərimizə maraqlı gələcək.